Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən Mədəni İrs Forumu dekabrın 19-da işini davam etdirib. Forumun ikinci gününün ilk paneli Azərbaycanın daşınmaz tarixi mədəni irsinin tədqiqi və mühafizəsi mövzusuna həsr olunub. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Nazlı Əhmədovanın moderatorluğu ilə keçirilən paneldə İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarə Heyətinin sədri Şahin Seyidzadə mədəni irsin qorunması, monitoringi, inventarlaşdırılması və pasportlaşdırılması, abidənin bərpa konservasiya təcrübəsi, ənənələr və müasir yanaşmalar mövzusunda çıxış edib. O, qoruq ərazisindəki tarixi abidələrdən və ərazidə yaşayış şərtlərindən danışıb. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin rəisi Səbinə Hacıyeva mədəni irsin qorunması sahəsində qanunvericilik məsələləri mövzusunda çıxışında mədəni irsin qorunmasında əsas istiqamət və məqsədlər barədə söz açıb. Abidələrə qanunsuz müdaxilələrdən danışan xidmət rəisi diqqətə çatdırıb ki, vətəndaşların istifadəsində olan tarixi mədəni abidələrimizin bir qismi baxımsız vəziyyətdədir. Burada ərazi şəraiti yaxud kiminsə fərdi sahəsində olması və digər bu kimi amillər həmin abidələrin mühafizəsinə əngəl törədir. Səbinə Hüseynli, Müqabil Bəbirxanov, Səs TV. Bir neçə UNESCO-nun çərçivə sənədləri